Həzrəti Peyğəmbərimiz sallallahu aleyhi və səlləm zülmün qarşısında dayandı. Peyğəmbərimizin belə bir metodu, belə bir məbnası yox idi ki, zülmün əleyhinə çıxmasın və zülmün qarşısında diz çöksün. Əgər Peyğəmbərimiz sülh edirdisə, onun sülhü İslam dininə, İslam ümmətinə izzət gətirirdi. Nə zillət. Baxın, bunların, bu vəhabilərin ağlına baxın. Bunların təfəkküratına, əqidəsinə baxın. Əlbəttə ki, Yahudiyyət yaratmış firqə bu əqidədə olacaq. Deyirlər ki, Fələstin milləti, Fələstin ümməti üçün azdılar. Az olduqlarına görə gərək onlarla sülh etsinlər. Sülh nəyin qiymətinə? Zillətin qiymətinə, Yahudiyyətin vilayətinin altına keçmək qiymətinə. Baxın bu vəhabilərin ağlına. Şiə deyir ki, İslam ümməti bir olmalıdır. Qur'an-ı Kərim özü çağırır ki, "Va'tasimu bihablillahi cəmiyan və la təfərraqu. İnnemal mu'minun ikhwatun fa'aslihu bayna axawaykum." Allah Taala vəhdətə çağırır. Bu isə, bu vəhabilər isə özlərini İslam ümmətindən uzaq tuturlar. Əgər sən iddia eləyirsən 1 milyard 200 milyon sünnidir, bəs haqqıdır. Bəs haqqdır əgər, nə üçün müsəlmanları müdafiə eləmir? Nə üçün o Fələstin müsəlmanların müdafiə eləmir? Niyə? Əgər bu 1 milyard 200 milyon sənin o dediyin sünni, əgər düzgün müsəlman olsa, çıxarlar, hərəsi bir ovuc su atsa, sel aparar oranı. Sel aparar o kafirləri. Əl boyda daş atsalar 1 milyard yarım müsəlman, orada daşın altında qalar olar. O kafirlər, o yəhudilər. Nə üçün bunu etmirsiniz bəs? Nə üçün özünüzü gen çəkirsiniz, uzaq tutursunuz o müsəlmanlardan? Niyə? Əgər Şiənin bu əqidəsi 1 milyard müsəlmanın arasında icra olsa, 1 milyard müsəlmanın əqidəsi Şiənin əqidəsi kimi ola. And içirəm Allahın izzətinə ki, kafirlərin cürəti olmaz, çəp baxsın müsəlmanlara. Müsəlmanlara əyri baxmağa cürətləri olmaz. Məyər kafirlərin cürəti ola bilər ki, İslam torpaqlarını işğal etsinlər? İslam torpaqlarını İslam namusuna, müsəlman namusuna təcavüz etsinlər. Bəyən belə bir şeylər ola bilərmi? Xeyr, ola bilməz.